Salam ATV-də toy əhvalatı efirdədir. Biz bu gün də sizə maraqlı bir proqram təqdim edəcəyik. Qonağımız isə Fədailə Açındır. Salam Fədailə xanım, necəsiniz? Salam, sağ olun, yaxşıyam. Təbiətin bu gözəl oyanan bir çağında. Yazda biz gəlmişik Beylağana. Gəlmişik, Özə xoş niyyət üçün gedirik. Toy əhvalatının bugünkü qəhrəmanı Fədailə Açın olacaq və bu gün gedirik Eyvaz Alılar kəndinə, səhv eləmirəmsə. Eyvaz Alılar kəndinə. Maraqlı bir toy bizi gözləyir. İnşallah. Ev yəsinin arzusun, istəyin yerinə yetirəcək inşallah. Sağ olun, siz də qəbul elədiniz. Çox sağ olun. Bugün bizi gözləyir işləmək, oxumaq, əylənmək. Bugün toy axşamıdır, amma sabah inşallah toy olacaq. Necədir, toylarla aranız məncə yaxşıdır, həm də kənd toylarından. Əlbəttə, hə, kənd toylarının da öz yeri var. Beyləqanda çoxdan da olmurdum. Allah sizdən razı olsun. Görüşəcəm. Beyləqanda mənim çox istəyən, yəni pərəstişkarlar var. Əlaqə saxlayırıq, amma görməmişəm onları. Bax, əlaqə saxladığım insanlar var ki, hansı ki eşidiblər, biliblər. Əlaqə saxlayıblar məndən. Deyirəm, hə, gəlirik. İnşallah onlarla da görüşəcəyik. Bugün çəkilişdən sonra inşallah. Fədailə xanım, bayaqdan elə deyirsiniz ki, orada oturub çay içəndə deyirsiniz, mən yaxşı şəkərpura bişirirəm və digər yeməklərlə, mətbəxlə aram yaxşıdır. Bugün bunu görəcəyik yoxsa yox? Bişirməklə aranız necədir? İnşallah bugün görəcəksiniz. Yəni bişirməklə aram əslində işimlə əlaqədar olaraq aram yoxdur. Amma yəni ki, məcbur olanda ki, bir şeyi əgər istəsəm ki, bişirim, onu mən çox yaxşı bişirib, yəni ortalığa çıxarda bilirəm. İnşallah görəcəksiniz. O zaman az sonra verilişimiz maraqlı olacaq. Hələ ki biz yol gedirik. 15 dəqiqədən sonra kəndə inşallah çatarıq və biz gedək, bir yolçu yolda yerək, biz gedək yolumuza davam edək. Buyurun. Bəli, hörmətli tamaşaçılar, gəldik, çatdıq Aşıqalılar kəndinə. Fədailə xanım, buyurun. Yox, Aşıqalılar yox, Eyvazalılar. Hə, Eyvazalılar. Hə, sizin yaddaşınız məndən gizlidir. Salam Mələkim, xoş gördük. Salam Mələkim. Necəsiz? Gəl birinci bəylərlə görüşək. Xoş gördük. Oo, bəylər müəllim, necəsiz? Xoş gəlmişsiniz. Bəylərlə xoş gəldin. Xoş gördük, xoş gördük, xoş gördük. Salam Mələkim, salam Mələkim. Birazdan daha yaxından tanış olacağıq. Fədailə xanım, xanımlar sizi orada gözləyir. Siz də yaxınlaşın xanımlara. Salam xanımlar, xoş gördük. Xoş gəldiniz. Necəsiz? Xoş gəlmisiniz, həmişə Salam toyda. Mələkim. Adınız? Arif. Mənim də adım Fərid. Çox yaxşı. Salam Mələkim, Bəhlul. Hə, bugünkü hörmətli tamaşaçılar, toy əhvalatımız burada baş tutacaq. Gördüyünüz kimi Fədailə xanım xanımlara artıq qaynayıb qarışdı. Birazdan hər şey maraqlı olacaq. Odur ki, qaynana. Bəyimizin anasıdır. Salam Mələkim, Allah xoşbəxt eləsin. Bəyimizin atası da buradadır. Bəyimizin atası ilə də görüşək. Salam Mələkim. Paşa müəllim, necəsiz? Allah xoşbəxt eləsin. Xoş gəlmisiniz. Allah mübarək eləsin. Sağ olun, hamının qapısında Allah bilir. Xeyir eləsin, həmişə siz gələsiniz. Sağ olun. Əziz qonaqlarsınız, həmişə gözümüzdə yerimiz var. Gəlmişik, amma biz fərqli gəlmişik. Fədailə xanım bugün oxuyacaq da, işləyəcək də. Belə iş var, işləməli iş var. Tavaşı yox. Əlimizdən nə gəlir eləyəcəyik. İş həmişə. İş həmişə var. Bayaq mənə telefonda dedilər ki, burada deyəsən heyvanqara daha çox kəsilir. Bura bilirik ki, Beyləqanın ətin yerin heç bir yerin əti vermir. Buranın ətinin dadı bir başqadır. Hə, çox dadlı olur. Neçə heyvan kəsmisiniz? Neçə dana kəsmisiniz? 2 dana kəsmişik, Bəli. 15 dənə də heyvandır. Maşallah. O qonumda qonşuda heyvan qara qalmır, hamısını kəsiblər. Baxım kömək eləyir bir-birinə. Belə danışaq. Fədailə xanım, siz keçin o tərəfə. Orada artıq mətbəx deyək də, belə səyyar mətbəxdir, açıq havada. Siz orada işə başlayın, mən də gedim orada ciyər var. Bugün həm də ciyər axşamıdır da, toy axşamıdır. Axşam ciyər axşamdır. Bəs ciyəri kim pişirəcək, mən Ciyəri pişirməyəcəm. siz bişirəsiniz də. Siz ciyərin işləmlərinə başlayın, artıq orada soğanı soyun. Mən də ciyəri gətirirəm. Belə hörmətli tamaşaçılar, ATV nefrində toy əhvalatı davam edir. Belə tanış olaq da, sizin adınız nədir? Mənim adım Novruz, Novruz. Hacı Novruz. Qohumlardansınız? Əmisiyim. Qardaşınızdır, bəyin əmisiniz. Allah xoşbəxt eləsin. Sağ olun, xoş gəlirsiniz. Sağ olun, təşəkkürlər. Biz Beyləqan, qədim Beyləqan diyarın Eyvazalılar kəndinə xoş gəlirsiniz, həmişə belə çəkilişdə olasınız. Mən arzu edirəm ki, bu çəkiliş Laçında, Şuşada, Kəlbəcərdə olsun. İnşallah. O vaxta az qalıb. Belə toylarınız inşallah Laçında, Qarabağda olacaq. Bu toy günü nə qədər adam olacaq? Ciyər axşamına harasa qohum evlətlər yıxılır. 100-dən var xanımlar, bəylər. 100-dən çox. 100-dən çox adamlar olur. Gəlirlər sər kömək üçün, hər öz işini bilir, sər kimlə iş görəcək, bunu hamısı. Belə deyirlər, məsləhət axşamı deyirlər buna, hamı məsləhətləşir. O uşaqlar nə iş görür, böyüklər nə iş görəcək. Qohumlar nə iş görəcək, kim nə iş görəcək, hamısı məsləhətləşir.
Və yeməklər yavaş-yavaş hazırlanmağa başlayır. Yeməklər axşamdan başlayırlar, səhərə kimi hazırlayırlar. Səhər harasa 11-ə hazır olur. 12-də qonaqlar qəbul edilir. Deyir, hər hansı bir evə gəldinsə, qapıya gəldinsə, ilk təəssürat necədirsə, məncə sona qədər elə davam edəcək. İlk təəssüratımız xoşdur, inşallah sona qədər də xoş olar. Seyid salam. Necəsiz? Adınız nədir? Adım Şerifliyim var. Deyirlər ki, Seyid, neçə yaşınız var? Mənim 62. 62, maşallah, maşallah. Bəli. Təbrik eləyin. Xeyir duanızı verin, ay Seyid. Çox mübarək, gönlünüz aydın olsun. Kəndin davulu və kömür olsun. Sağ olun, ay Seyid. Minnətdaram. Təşəkkürlər. Sağ ol. Bəylər müəllimlə sizi tanış eləmişdik Beyləqandakı keçən bölümdə. Bəylər müəllimin əsl kəndələ bu kənddir. Bəylər müəllim, bir də yenə xoş gördük. Sizi görməyimə şadam. Hələ inşallah tez-tez sizi görərik. Əlbəttə. Dost gəlişi bayram olar. Bu bir tarixdir, bu bir sevinçli gündür sözün həqiqi mənasında. Ev sahibləri sevinirlər, cəmaat da sevinir ki, sizin gəlişinizlə bərabər. Yəni bu yayılan bir reklam olacaq, yayılan bir toy olacaq maşallah. İnşallah. Amma mən bir şey demək istəyirəm ki, bu toylarımız bir yaxşı keçməsi üçün bizə imkan yaradan, bizim keçimizdə duran oğullarımız var. Onların canı sağ olsun ki, onlar orada nə qədər möhkəm dayansalar, bizim torpaqlarımızda toylarımız daha çox olar. Artıq heyvanı kəsmişsiniz, soymusunuz. Artıq biz çatan bilərik heyvanın kəsilməyinə. Bu neçə kilo verər? Məncə verər bu 130 belə 140 arası. Elə olaraq. Siz mənim ciyərimi verin, mən gedim orada işimi görüm. Salam aleyküm, necəsiz? Sağ olun, xoş gəlmisiniz. Fədai xanım da elə bildim ki, xanımlarla bir də biz ilə gəlmir, belə bir Burak adamıdır. Bu da bizdən işləyir. Hə? Bu da sizdən işləyir. Hə, ciyərimiz gəldi. Ciyəri yavaş-yavaş başlayın doğramağa. Mən də sizə kömək eləyəcəm. Fədai xanım, vəziyyət necədir? Alınır. Artıq bir xeyli eləmişsiniz. Hamısını özüm soymuşam. Hə, bu dəqiqə. Kartofu nə üçün soyursunuz? Bozbaş üçün. Həm bozbaş üçün, həm ciyər üçün. Ciyərə də əlavə eləyirsiniz də? Ciyara veririk, hə. Ciyər axşamıdır bu axşam. Bugün ciyər. Neçə kilo ciyər bişirəsiniz? 30 kilo. 30 kilo. Siz qəssabsınız? Adınız nədir? Vali. Vali. Məncə təcrübəli qəssab oxşuyursunuz. Ola bilər. Kababı da siz çəkəsiniz, yoxsa? Kabab da siz idi. Ona görə mən sizi indidən tanış oldum ki, sizinlə. Sabah işimiz çox olacaq. Hələ kabab başında, hələ çörək arası kabab yiyərik, eləyərik. Hə, olar? Buraya kət deyil, nə desəm olacaq. Rəyinə nə kesə olacaq. Oldu, təşəkkür. Sağ olun. Fədən xanım, qoşsun necə? Məharətlə kartofu soyur. Hiss olunur ki, Evdar xanımdır. Fədən xanım, bəlkə oxuyasınız, gələndən oxumamısınız, işləmişsiniz. Bu mövzuya ilə bağlı bir şən mahnı bir ifa eləyərdin, sonra soğan soyarsınız, bir də ağlamalı mahnı oxuyarsınız. Lülə kabab olacaq sabah, nə olacaq? Tikə ancaq. Çox dadlı yeməklər bişirirlər həmişə. 200 kiloqram tikəlik. Qoyunla, Quzu yox. hamısı quzu. Hamısı quzudur. Quzu yanılmış kababa. Ancaq tikə. Heyvanların əti. Mal əti, yəni Mal əti. dan ətidir. Dan əti. hə. 350 kiloqram. 350 kiloqram soğuz. Soğur gedək. Sonra nə olacaq? Kartoşka qızartması 80 kiloqram. Hə. Çorpa 150 kiloqram. Qızartma kilolu çorpa. 350 kilonu yalnız soğuz üçün ayırırsınız da. Soğuz Ancaq olacaq. soğuz 350 kiloqram. Maşallah, maşallah. Qonağımız 50 çoxdur. kiloqram da 800-900 qonağımız olur. Zing nədir? Onun maça, Bax onların malın maçaları. O da bişirəcəksiniz. o da Suyun. pişirilib sollara vurulur, xalorda. Biz tərəfdən biri uşağı gedib atasına zəng vurublar ki, Hə. uşağın oğurluq eləyib, heyvan oğurlayıb da. Uşaq da cavan uşaqdır, məktəbli uşaqdır. Oğurluq eləyib polisdən zəng vurub. Bəs sizi polisə dəvət edirik də, çağırırıq. Gəlir, deyir ki, siz Allah nə istəyirsiniz eləyək? Bir qonaqlıq verim sizə, nə istəyirlər? Uşağın siftəsini körramayın. Balaca işlə görməyin də nəsə Uşağın siftəsini körramayın da, yəni ilk dəfədə İlk bu oğurluğa dəfədə. gedir. Deyirəm ki, gəldik bura, yolda da o adlar yazıldıqca, Horadiz, nə bilim, Beyləqanca. Bir dəfə biz hara gedirdik ay Allah, gördüm yazılıb Laçın. Laçın 111 kilometr. Əvvələ bu yazılmırdı, hə, sonradan yazdılar. Oralıq bizə düşündüyümüzdən daha yaxındır. Hə, Buradan çox daha mənə, yaxındır. hə, buradan çox yaxındır. Mənə çox təsir elədi. Düşündüm ki, indi 111 kilometr bunu yazıblarsa bura əgər. Mən 111 kilometr icazə verərlərmi gedim ora? 111 kilometr getsəm Laçına çataram mı? Görəsən qoyarlarmı? Və deməli gəldik, postda saxladıq.
Polislərdən soruşdum. Dedim, ora niyə yazıblar ki, bəs amma getməyə imkan yoxdursa əgər niyə yazıblar? Dedi, onu yazmışıq ona görə ki, yəni ki, xaricdən gələnlər hamı bilsin ki, bu bizim torpaqlardır. bizim torpaqlar. Hə, onda razılaşdım. İnşallah biz o torpaqlara qayıdacağıq. İnşallah. Bu il yenə gedəmədim, bu il yenə gedəmədim. Bizim dağlara, dağlara, bizim dağlara, dağlara. Görən gedib çatacaqmı? Görən gedib çatacaqmı? Səsim dağlara, dağlara, səsim dağlara, dağlara. O dağlara, o dağlara, o dağlara, o dağlara. Səsim dağlara, dağlara, səsim dağlara, dağlara. Qəbirdə də yatasıyam, üzüm dağlara, dağlara. Nəsə bu mahnı keçdi yadımdan. Bravo. İnşallah o gün olsun ki, gedək elə səsimiz də, özümüz də o dağlara çatar. İnşallah, inşallah. Öyrədim biraz. Öyrənmə məncə ehtiyac yoxdur. Bu hörmətli tamaşaçılar doğrandıqdan sonra qaynayacaq. Qaynadıqdan sonra soğanla qovurulacaq, süzülüb qovurulacaq və nuşu canlıqla yeyiləcək. Sizin adət-ənənədən danışaq. İndi buranın öz deyirsiniz tərəkəməyik. Tərəkəmələrin nə xüsusi adət-ənənəsi var ki, digər bölgələrdə yoxdur. Ağsaqqal, hazır gəl bura. Toy adət-ənənəsindən danışın. Qabaqsan bayaq Fədəyə xanım bir dağları yada saldı. Bəli. Bir şey deyəsən. Deyin. Niyə düşmür? Necədir siz düşəcək? Zirvəsi dumanlı, aqarlı dağlar. Gəlin halallaşaq. Halallaşaq. Qalxım zirvələrə, yenim dağlara, dərin bir zədəstə gül, halallaşaq. Gör sinəmdə neçə evlad dağı var. Gör sinəmdə neçə şəhid dağı var. Viran qalan bağçası var, bağı var. Mənzur uzaq yolumuzda yağı var. Kəsib aralığı yol, halallaşaq. Sayat, yanıb dönürsən külə. Gör necə gözmüşə, ay Allah, bir belə elə. Dağlar insan kimi gələrək dilə, dedi gəl qoynumda öl, halallaşaq. İnşallah Allah sağla o dağlara yolumuzu axsın, gedək o belə toyumuzu, fırsatımızı orada bırakır. Amin, amin, amin. Qabaqçı adət-ənənə, indi bu cavanlar bəlkə də onu bilmirlər. Bu elə çıxırdı dağa, dağlarda başlayırdı, toy-psat başlayırdı, böyük mağaralar qurulurdu. Dağlarda. Sazın naləsi dünyanı alırdı, ağzına aşıqlar oxuyurdu, xanəndələr oxuyurdu. Belə ərən yiğitlər at bilirdilər, hasadır ürgələr idi, atlar, elə yorqatlar idi. Minirdilər, gedirlər qız evinə. Qızla gətirirlər. Qız evində gərdək olurdu, indi yoxdur adətən. Bəli, o gərdək, hansı at qabağa gedir, o gərdəyə götürsə gətirirdi, oğlan evinə, bəyin evinə çatırırdı. O ata xələs verilirdi, bəyə yox və o gətirənə yox. Belə adətlər vardı. İndiki adətlərimiz... Atın yerinə olub gəlin maşını, belə də müasirləşmiş. Maşın yox idi. Artıq ciyərlər doğrandı və məncə Fədəyə xanım, bəs elə əllərinizi qana bulamısınız artıq. Gəl bir dənə də qanını oxuyum da, əlim qanını oxuyum. Yurdumun öz halal, çörəyi dozu var. Hər sevən ürəkdə nindilə yarzı var. Eşit sesimi sen, koy gülsün ellerim. Senin dergahına açılıp ellerim. Allah, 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 Allah. Eşit beni Allah, koru her beladan. Sen halkımı Allah, Allah, Allah. Eşit bizi Allah, Allah, Allah. Eşit beni Allah. Soğan qovurmaq sizlik, pişirmək sizlik. Gözü kartof da burada da artıq. Onun nəylə, bununla qarşı. Qoy istilik keçsin, onu qarışdırmağa nə var? Sizin adınız nədir? İmarət xanım. İmarət xanım, siz aşmasınız. Dadlı olur yeməkləriniz. Belə elə deyirlər. Səhər baxarsan. İnşallah, inşallah, inşallah. Fərid, gözlərimi yaşadı. Yaşa, onda ağlamalı mahnı oxu da bir dənə. Üstü girdi gözümə. Yox, toydur, toyda ağlamaq. Hə. Ancaq yalnız sevinç göz yaşları ola bilər. Çətindir. Görsünüz, bu xanım nə çəkir. Sizin bax gözünüz görsünüz yaşarmı. Bir dənə qarışdırın, siz qarışdırın. Bir söylətər, öyrəşiblər də. Evdə sobada bişirməkdir. Görürsünüz necə qarışdırır. Soğan tam qovrulmalıdır da, yoxsa yarım
Yarın. Yarım qorulmalıdır. Tam qorulsa Gəl, olar aşıq, gəl. tutmaq üçün tam qorulur. Mən Onunla bir yerde kalmıyorum. saz gəldi ki. Aşıq məni istədilər, ağladılar. Aşıq gəl. Gəl bura, aşıq gəl bura. Gəl, yaxın gəl, yaxın. Üstünün qabağına. Bəh. Bu havaya baxın, hörmət tamaşaçılar. Demək olar ki, kənd buradadır. Başlar gəl. Yemək olar, qaynayırsan. Ay duman gəl, Bəh, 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 bəh. pılamay, pılamay, palam dağlarda. Ay duman gəl, geday, pılamay, pılamay, palam dağlarda. Ayna gözlərim, ay pılamay, pılamay, palam səni görsün. Ne çölüm kopar eylesin. Aman aman ay aman aman ay derdin alır. Sinəndə min dərdə dərman tapılar, qocalmaz sinəndə gəzən canılar. Əsrlər buğarı, əsrli başın, yenə səndimiz, desən dəri dağ. Gülün yarpağına şeh düşəndə, şeh düzüləndə, xəstə bayraməli qonaq gələndə, laləli nərgizli bəzən qarı dağ. Allah sağla bizə o gün qismət eləsin, laləli nərgizli dəri dağlarında gedək. Sağ ol. Deyərək söyləyim dağlar. Sağ Amin olun. inşallah. Ocaq müqəddəsdir eldə, obada, ocağa gül yansın, ay Allah, bəylə gəlinin. Qonaqlar hamısı ürəkdən desin, ocağa gül yansın, bəylə gəlinin. Ömürləri saf olsun güldən, laladan, onlar uzaq olsun dərdi bəladan. Ay Fədə xanım, razımız var ki, Allah taladan, ocağa gül yansın, bəylə gəlinin. Amin. Amin. İnşallah. Amin. Çok sağ ol. Sağ ol. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Sağ ol. Mənim əlimə nöqtəni qoydu. Ciyər yaddan çıxdı, inansız. Görürsünüz necə? Bu hava yanmıyor. necə? Ciyər Yanmıyor artıq kimi. pişib, he? Yemeğimiz yandı. Qarışdırın Fədə. Burada pomidor da vurursunuz, hə? Pomidor da vurulur. Bax, da bizə dalma. Evet oturdum. Eyvallah. Hələ tam bütün. Fədə xanım, yemin bişirin, yemin bişirin. Bişirin hamımız yeyək. Fədə xanım Kəsmə, artıq kəsmə, ziyarı bişirib. Kabablıq doğrayır, ha? Hə, uje qoçağam kebab eləyir. Antrikot. Qoyun ətidir də bu, hə? Kuzu əti qəşəng. Beləqan kuzu. Baltanı mı? Ne balta? Hə, burası balta. Balta. Ehtiyatlı olun. Əl üz yedir. Yox, getməz. Gördün? Döpbədir. Ürəklə, Yoxsa ürəklə. bu yüzündən vururlar. Sümü yüzüne koymazsan çok yaxşı olansın bak bir yere. Qaçır önə görüb. Vay. Oradan ya ortadan. Belə. Ömürlü boşluq, qəssab. Gördün? Adam bacarmalı. Görürsən deyil. tamaşaçılar bu proqramda tamaşaçılar, məşhurları fərqli. Bu toyuqdur, yumurtaydı ya. Hə, yaxşı. Ay. Nə qurullayırsa, get oyna. Gördünüz nə qədər yumurtladı? İsti deyə bura bax. Bu dəqiqə, yeni istehsal. Siz görən necə vurursunuz balta? Baltanı bir dəfə vururlar. Gördünüz? Baxın, İkinci dəfə olmaz. Halal. bir dəfə. Əslində hər işi bir dəfə görmək lazım. İkinci dəfə görməyə ehtiyacı yoxdur. Məntiqi olaraq. Belə hörmətli tamaşaçılar, verilişimiz davam edir. Dedik, güldük, yedik, içdik. Dillər amma burada ağ bir şeylər var. Salam əleykum. Necəsiz? Yaxşıyıq. Də öpüm sizi. Həmişə belə yerdə iştirak edirik. Sağ olun. Necəsiz? Nə var, nə yox? Sağ olun, yaxşı. Siz bəyimizin nənələrisiniz. Ata nənə hansınızsınız, ana nənə hansınızsınız? Ana nənə mənəm oğlanım. Adınız nədir? Zöhrə. Zöhrə xanım. Sizin Samaya. Samaya xanım. Neçə yaşınız var sizin? 90 var düzəlmişəm. Həqiqətsiz. Hə. Maşallah yaxşı qalmışsınız. 96. Hə. Sizin Elə mən də elə. 96. Təbrik edin nəvənizi. Birinci siz elin, sonra o biri xanım eləyər. Nənə eləyər. Həmişə belə yerdə olun. Amin. Həmişə şadlıqda olun. Canınız sağ, gününüz xoş olsun. Sağ olun. Belə ağzım oldu. Minnətdaram, sağ olun. Təbrik edin. Təbrik edirəm. Mənə balalarımın xoş baxsın. Qismət olsun. Neçə balanız var? Məni Hə, 8. 8. Sizin neçə balanız var? Mənim də 6-dır. 5 oğuldu, bir qız. Bir qız. Nəvəniz maşallah çox olar. Hə, çox. Sayın bilirsiniz?
Hamısı nəvədir. Baxın, o ümumi planda göstərin. Hamısı nəvə, nəticə, qohum, əqraba. Sağlam qidalanmaqla belə qalmısınız. Nə yemişsiniz, nə içmişsiniz? Ürəyən nə istəyirsən? Dağlarda yeyib içmişsiniz, hə? Hər oturanda bir qoyun kəsi yemişik. Hər oturanda. Günorta bir qoyun, axşam bir qoyun. Gəlinlər nətər baxır sizə? Yaxşı. Gəlin oğul, onların səbəbini yaşayır. Düzdür. Onlar yaxşı. Siz onları böyütmüsünüz, indi onlar sizə baxırlar. Yaxşı baxın, xoşbaxt olsunlar. Sağ olun, sağ olun. Siz də xoşbaxt. Çayınız soyudu, içiniz çayınızı. Mən sizi tutmayayım. Belə şeirlə aruz necədir? Şeir bilmirsiniz? Şeir falan. Yox, siz bayatı şeir. Nənələrdə bədiyyə deyilir. Niyə deyəmir? Bir qısa bir-iki bənd. Bayatı. Nənələrin bayatıları. Hə? Qardaş görsə yaxşı olar. Bacı görsə yaxşı olar. Qardaşın qarşısında bacı ölsə yaxşı olar. Təşəkkür. Qəşəng sözdür, əla. Xoşbaxt olsun. Sağ olun, təşəkkürlər. Birini də deyin də, birini də deyin. Qardaşım birdir mənim. Axırı 5'dir mənim. Axırı heç mənim. Hancar deyin də bilmirəm. Deməyin, deməyin. Artıq yavaş-yavaş unutmuşsunuz da ona görə. Biz sizi başa düşürük. Təşəkkürlər. Çayınızı için, çayınızı soyutmayın. Allah sizə ömür versin. Allah nəvənizi xoşbəxt eləsin. Sizə versin ömrü. Baxmısınız mən verilişimə? Babanlara versin. Baxmısınız mən verilişə? Verilişə baxım. Görməmisən? Siz baxmısınız? Obyektiv cavab verir də, baxmaya bilər insandır. Belə, sağ olun, təşəkkürlər. Bundan sonra amma özünüzə baxarsınız. Bazar günü 12:30-da. Birin yarısı. İş həmişə var. Görürsünüz, balaca baxıb. Gəsə öpün. Sağ ol. Sağ ol, sağ ol. Kamera gördünüz, niyə gizlət düz konfeti? Bir açım yiyeyim, bir açım yiyeyim. Buyurun, buyurun. Nuş olsun, nuş olsun. Bəyimiz hardadır? Biz bəy görə bilməmişik. Bəy, bəy. Necəsən? Verilişin ortasıdır, indi sizi tapmışıq. Həmişə iş başında. Allah xoşbəxt eləsin. Çox sağ olun. Adınız nədir? Nizat. Nizat. 25 yaşın olar, hə? Neçə yaşın var? 27. 27. Allah xoşbəxt eləsin. Çox sağ ol. Nə işlə məşğulsan? Belə heç. Təsərrüfatla məşğulsan? Bəli. Necədir? İş var? Sürətli olsun. Həmişə yaxşı olsun. Oldu qardaş. Ged iş başına. Mən də keçim. Dincəlim. Bəli, hörmətli tamaşaçılar, Fədaiyə xanım ifa eləyir. Artıq toy axşamı başlayıb. Sabah isə inşallah toyda görüşəcəyik. Gördüyünüz kimi xanımlar rəqs eləyir. Artıq ciyarı yeyiblər, cəmaat ciyarı yeyib və rəqs eləyirlər. Görüntüləri sizə təqdim edirik. Sabah görüşərik. Və artıq kababın iyi gəlir. Yeməklər yavaş-yavaş pişməyə başlayır. Yaxınlaşaq kababçılara. Fədaiyə xanım da hazırlaşır, indi gələcək. Salamünaleyküm. Necəsiz? Sağ olun. Salamünaleyküm. Bir də salam, bir də salam. Bəh. Quzu kababımızdır. Dünən qeyd elədi ki, qardaşımız burada lülə olmur. Burada yalnız tikə kabab olur. Siz bişirin, biz digərlərini də bıraq. Fədaiyə xanım gəlsin, onunla vuraq. Şişə, hələ özümüz pişirək, hələ özümüz yeyək. Hələ Fədaiyə xanım da gəlir. 500 şiş pişirmişəm artıq. 500 dənə? Pişirmişəm artıq. 500-ün pişirmisən. Hardadır? Hamısı qazanlardadır. Qazanas bir dənə. Bəh. Gəlmək olar. Bura bax, 500 dənə şişələ pişib. Bir qazan dolu oradadır. Bir qazan da orada var. Bir dolu nədir? Burada elə əllərinə bir bugünkü toyda yarım ton ət pişib. Yarım ton. Maşallah. Yarım tondan da çox ət pişib. Allah bol eləsin. Özüm eləməmişəm amma elə. Baxın, Fədaiyə xanım. Belə. Hə, bax elə. Bu formada. Baxın. Formada kesin. Baxın. Bu kabab kişi işi deyə qurban Yox, olsun. eybi yoxdur. Biraz öyrən. Birini taxdım da. Fədaiyə xanım, bəlkə oxuyasınız. Oxuyum. Bir burada, bir də kababı çəkəndə artıq. Buyurun. 2 tikə. Birini də Fədaiyə xanım cətsin. Kətdə desən şiş qalmayıb, Uşaq hep başlayır. Yaman hamısı özünü görür. Bu qoyun ətidir də? Quzu. Bəsdir də bu bir şişə. Hə, bəs sənəlik dəstək. O bəsdir. Birini də çəkək. Duzlamaq lazımdır. Duzlamaq? Dünənki kababı siz çəkmişdiniz. Çox dadlı idi.
Beyləqanın heyvanı elə bir duzu da özündən olur. Çox duzlamağa ehtiyac yoxdur əti. Dadlı olur. Mən hansı rayona gedirəm, o rayonun ətini tərifləyim. Əmim oğlu bizə gəl, qırmızı yey təzə gəl. Bir əlində şiş kebab, bir əlində məzə gəl, bir əlində məzə gəl. Tam yerinə düşdü. Duz vurun. Hə, bunlar duzlanmayıb. Deyəm, qopuramızın başına çıxır, Allah gözü çıxsın, partlasın çıxsın. Deyəm, uşaqlarımızın başını da duz söyrək. Şamal. Kamera, öz obyektivimizə. Kral sənin olsun. Hə? Fədaxın, başını duz söyrüm, göz dəyər. Hə? Bəh. Fədaxın. Hə. Adam baxır. Səhər yeməyini yemişik. Hə? Çox duz vurursunuz ətə. Fədaxın, oxuyun, hamı yığılıb artıq. Uzaq ellərdə adım var, ünvanım var. Dastanlara sığmayan şöhrətim var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəmanım var. Cavanşirəm, Babəkəm, Nəbiyəm Koroğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Cavanşirəm, Babəkəm, Nəbiyəm Koroğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. İndi bunu yeyim, sonra oxuyum, hə? Toy neçədə başlayacaq? Yox, çörmə hələ tezdə. 10 kilo başlayır. Kebab nə vaxt gedir? Axırda gedir, hə? Bir söz deyim, gəlin gətirdi, indi olacaq da, hə? 12'den sonra, 12'ye kadar. Xəyər xanım. Gəlin bura görə digər yeməklər nə var? Hələ buradakı yeməklər kebabdan ibarət deyil. Bu nə sousdur bu, hə? Bozbaş, hə? Bəh. Nə qəşəng qaynayır orada. Burada səhər tez... Cavab demirəm, nə ola yerimdə qal. Səhər tezdən başlayıblar burada şeyə, hazırlığa. Artıq yeməklər hazırdır. Geri o zaman gəlinimizi gətirək. Hə, gedək gəlinə Və toya başlayaq. Başlayaq, sonra toya. 30 illik kebabçısı. Yox, kebabçı yox. Bağışlayın, hə. Aşbazsınız, hə. 30 ildir yemək pişirirəm. Bəli. Mənim 2 dənə müəllimim olub, istəyirəm onun adını çəkəsiniz. Siz çəkin. Minə Səriyə. Minə xanım öyrədib sizi, Səriyə xanım. Səriyə xanım öyrədib, kəfkirini də mənə verib, 70 yaşında verib. Sağ ol. Bu 10 Rəhmət kəpçilidir. Allah rəhmət eləsin. Allah rəhmət Allah eləsin. rəhmət eləsin. Allah rəhmət eləsin, Allah sizə ömür Bax, bu versin. kəfkiri mənə verib, gedib. O ikisinin adını çəkin, xahiş edirəm. Bu şəkil misdəndir, eləmi? Mis kəpçilidir. Onlar bütün bu kənd əhalinin hamının əziyyətini çəkib o ikisi. Allah rəhmət eləsin. Sənətim mənə verib, gedib. Bu əldə hazırlanma kəpçirdir. Hə, misdəndir. Müştəndir. Müştəndir. Allah kəpçirinizi əlinizə bərk eləsin, işiniz həmişə olsun. Çox sağ Belə. olun. çox- Bəli, hörmətli tamaşaçılar, toy günü yetişdi. Artıq bəyimiz gedir gəlinimizi gətirməyə. Salam aleyküm bir də. Ağsaqqal bir də salam. Salam, xoş gəldiniz. Sağ olun, təşəkkürlər. Necəsən ay bəy? Artıq geyinmisən, keçinmisən. Gülün əlində. O zaman gedək kəndə. Qız da bu kənddəndir də. Bəli, Ha, kəndin hansı tərəfindəndir? Yolumuz uzaqda yoxsa necə? yaxındır. Yaxındır. Bir məhəllədə var. Bir məhəllə aralı. Getdik o zaman. Getdik gəlinimizi gətirməyə. Gözünüz aydın. Sağ ol, xoş gəlmisiniz. Sağ olun, sağ olun. Hamının qapısında belə bir Amin. xeyir şər olsun qardaş. Buyur qardaş, buyur. Allah xoşbəxt eləsin. Hər evə, hər ocağa bu toy qismət olsun. Sürücü sənsən? Sürə bilərəm maşını, gəlin maşını. Xərci çoxdan. Hə? Xərci çox. Nə qədər xərci var? Mən 50 manat versəm öyrədəm. 50 manat, ucuz qiymət həll eləyək. Atasıma bəyat verirəm. Hə? 50 manat. Kreditdə deyir, verib qutarma. Ay, yox, heç nə olmaz. Pravam da buradadır. Bura prava lazımdır. Dayan. Qardaş, bu mənim sürücülük vəsiqəm. Bu da mənim pres kartım. Bu da mənim maaş kartım. Ver, bəs sürək. Ver, qardaş, ver.
mən sürürəm. Fədai xanım da oradadır, yolda bizə qoşulacaq. Belə, getdik. Gəlin, gəlin. Gəldik, çatdıq qız evinə. Gördüyünüz kimi, bilmirəm burada adət necədir, necədir. Yadınıza gəlirsə, Göyçayda bir səhv eləmişdik. Bu səhv eləmək istəmirik. Birinci oynamalıdır, sonra bəy qalxmalıdır. Salam aleyküm, salam aleyküm. Allah xoşbəxt eləsin. Hoş gəlmişsiniz. Sağ olun, təşəkkürlər. Necəsiniz? Sizə toydan sağ olasınız. Sağ olun. Sağ olun, təşəkkürlər. Salam Ağsaqqal, necəsiniz? Nə var, nə yox? Salam aleyküm. Allah xoşbəxt. Sağ olun, təşəkkürlər. Salam qardaş. Desən əskərlikdən gəlmişsən bura. Adın nədir? Murad. Gəlinin qardaşsan. Əmisi oğlu, hə. Nə vaxt gelmişsən əskər? 10 ayda gelmişsən. 1 il 6 aylıq gelmişsən. Döyüşlərdə iştirak elədin keçən dəfə? Bakıdasan, hə? Allah sizi qorusun. Salam ay baba, necəsiniz? Sağ olun. Nə var, nə? Allah xoşbəxt eləsin. Allah xeyir versin. Sağ olun bala. Allah xeyir versin. Allah xeyir versin. Sizin de Allah canınızı sağ eləsin. Sağ olun, sağ olun. Allah xoşbəxt eləsin. Sağ olun ay baba, sağ olun. Allah ömür versin. Belə Fədai xanım indi gəlməlidir. Toyumuzun ən maraqlı hissəsi buradır. Adət ənənəmizi təqdim edirik sizə. ATV-nin efirində toy əhvalatı davam edir. Fədai xanım gəlir artıq, gəlin. Gəlin. Sizə paltarınızı dəyişənə qədər biz artıq gəldik qız evinə. Gəlimizi götürməyə. Gözü xanımlar oynayın, onlarla oynayın. Gedim onlarla oynayın. Gedin onlarla oynayın. Dudağına gülüş qonub, gülüşünə vurulmuşam, gülüşünə vurulmuşam, gülüşünə vurulmuşam. Həm oxuyur, həm oynayır. Bəyimiz oradadır. Bəyimizə deyək, darıxmayasın. Darıxmasın, Fədai xanım oxuyur. Ömrü günü xoş olmuşam, ömrü günü İstiyor darıxmırsınız? xoş olmuşam. 5 dəqiqə çıxsın. Qəm eləylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəm. Könlüm qəm eləylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəm. Yandırdı qəlbimi baxışlar, yenə sevgilim, baxışlar dünyanı bağışlar mənə sevgilim. Ayrılıq yaman çətin, üzür məni həsrətin, gəl ruhumu şad et. Könlüm qəm eləylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəmdir. Könlüm qəm eləylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəmdir. Və artıq məncə bu qədər oynamaq bəs eləyər. Keçək içəri. Gəlin. Gəlimizin atasısa. Elə əmisiyəm, Əmisi. atası utancaqdır biraz. Ata hardadır bə? Ata gəlmir. Gəlmir, gizlənir bə. Utancaqdır. Ver gəlsin, ver. Açmırlar qapını. Necə açıb? Qapını. Buraxmırlar bizi. Xələt istəyir. Xələt istəyir. Kim istəyir? Xalaq istəyir. İçəridən istəyirlər, çöldən. Bir dəqiqə olar.
açın. Verirəm də verirəm pulu, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə mən verirəm, bir dəqiqə. Açın da, açın. Açın ha, verin, koyun tərəf. Gəl. Keçin. Alqışlamaq lazımdır. Nə gözəl. Bunun atası Xancaqdır. Ev yox, mən də böyük yemisiyəm. Bir gün biz bu toyu böyük ruhla şəhidini edirik. Niyə? Həm Bərboşdan bütün şəhidlərimiz Allah təala rəhmət eləsin. Bir gün bizim vətənimizin qabiliyyətinə görə bu toyu biz çox ruh şəhidini edirik. Allah mübarək eləsin. Allah başa dönəsin. Sizə də təşəkkür edirik. Çox sağ olun. Allah sizə dəyməsin. Allah xeyir versin. Allah xoşbəxt eləsin. Bu iki gençlerin toy mərasimidir. Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Vətənimiz sağ olsun. Siz də çox xoş gəldiniz. Sağ olun. Azərbaycan xalqının həmişə başı yüksəklərdə olsun. Amin inşallah. Həmişə toy nişan olsun. İnşallah Qarabağda elək toylar. İnşallah. Əzizinem, Qarabağ Şəki Şirvan, Qarabağ əzizinem, Qarabağ Şəki Şirvan, Qarabağ aləm cənnətə dönsə, cənnətə dönsə, yaddan çıxmaz Qarabağ, Qarabağın gözü var gözlərində, qozu var Şuşa bizim, öz elimiz, öz obamızdır. Kimin buna sözü var, sözü var. Adətən nədir? Gəlinimizin beli bağlanacaq, çıraq ətrafında fırlanacaq. Zəhmət olmasa başlayaq. Beli kim bağlayır? Qardaşım çağırır, Araz çağırır, Araz. Ay Araz. Qardaşı əlim bağlayacaq. Burada əl bağladı da var, əl də bağladı. Hələ belin öz bağlı var. Bir əlin qaylı bağlayır, bir əlin də qardaşı belində qaylı bağlayır. Belində də Əl Füzunidə pul qoyub bağlayırdılar. Burada da pul qoyurlar. Mən də əlimi bağlıyım. Buyurun. Zəhmət olmasa gülü qoyardınız bura. Hə, pul. Fərqi yoxdur məndən. Allah xoşbəxt eləsin. Sözləri bilirsən, hə? Anam bacın qız gəlir. Əl ayağa düz gəlir. Anam bacım qız gəlir. Hə. Deyin, Əl ayağı düz gəlir. 7 oğul istərəm, bircə dənə qız gəlir. İnşallah. Kəməri belindədir, xınası əlindədir. Kəməri belindədir, xınası əlindədir. Səni ağladır gülür, insaf öz əlindədir. Toy eylə nicat, gəlib toyuna qaynana qurban olsun boyuna. Toy eylə oğlan, gələm toyuna fədaya qurban olsun boyuna. Allah xoşbəxt eləsin. Bu şiş nə adət? Biraz möhkəm olsun deyə şiş qoyurlar. Çıraqda ev işıqlı olsun, evinə işıq. Ev işıqlı olsun. Bu nə deməkdir? Möhkəm olsun. İradə olmaq belə. Taxta qoymaq olmazdı. şiş budur ki, pis gözlərə şiş batsın. Batsın buradan hələ. Xeyir dua verərdi zəhmət olmasa. Allah xoşbəxt eləsin. Amin. Sən də xoş gəlmisən. Çox sağ ol. Çox sağ ol. Xeyir işlərə gələk. Sağ ol. Keçin. Fırlanın. Vallahi bir yenə deyirəm, Allah Taala sizin toyu mübarək eləsin, Allah Taala sizi başa cənələsin, Allah Taala vətənimizin, prezidentimizin, bütün Azərbaycan xalqının başa eləsin. Sağ olasın canım. Allah Taala Üzərliyi qatırın bura, verin üzərliyi, verin bura. Verin. Bu nə deməkdir? Üzərlik. Yox, bura soğan da var. Soğan da yandı. Nə söz deyirsiniz burada? Sözləri deyin bir, bəd nəzər. Deyin, sözləri. Allah biz... Hə, deyin. Sen havasan, nəzər dərəcəvasan, sən salım bu o da Min bir dava davası. Atın göydə üzəri, donun göydə üzəri, müşkül işin düşübdür, hava göydə üzəri, üzəri dənər, gökyüzün bəd nəzər, gökyüzləri salım bu. Patlasın, çıxsın, bəd. Allah Taala xoşbəxt eləsin. Pis gözlərə belə
Otlansın, yansın bax belə ocaq kimi. Getdi, vağzala gəldi. Getdi Ay bəy, getdi. Getdi. Toylarda tüsü çıxardılar, mən də onlardanım, tüsü verirəm. Defekt. Artıq toyumuz başladı. Getdik toyxanaya. Gedək toyu aparmağa. Getdik. Götürək aparaq. Burada adət belədir ki, qurban kəsildi, gəlin keçəcək evə. Gəlin keçir evə. Çadıra getmir, palatkaya gelmir. Eve gidelim. Evde orada xeyirdatı verirlər. Stolda oturacaqlar. Qaynatası, qaynası xələt verməsin oturacaq stolda. Qaynat siz verəsiniz xələtə. Duz ayağı deyirlər də, odur da duz ayağı. Başa düşdüm. Fikrim Fədai xanım, belə adət ənənə dünyanın arasında var. Yalnız Azərbaycanda. Azərbaycanın adət-ənənələrindən doğrudan heç bir yerdə yox. Dünyanın heç yerində yoxdur və biz bu adət ənənəni təbliğ edirik, gələcək nəsillərə çatdırırıq və ATV telekanalı vasitəsilə bütün dünya... Artıq gördünüz bu hər hansı bir oyun deyil, bu adətdəndir. Bir boş qab, keçirsiniz ikinci mərhələyə, iki boş qab, keçirsiniz növbəti mərhələyə, üçüncü boş qab, dördüncü, beşinci evdə qab-qaşıq qalmayıb, ay bibi. Sizin adınız nədir? Lətifə. Üzəri işinə baxsınız. Sizin üzərinizdir. Gəlin üzəriydi, mən yox. Hədə siz yandırırsınız da. İndi xələt alasınız burada. Yox. Xələt yoxdur. Yox. Niyə? Yoxdur, burada elə şey yoxdur. 1, 2, 3, 4, 5, 6 dənə boşqab sındırmalıyıq. Belə, qurban kəsilir və bəylə gəlin daxil olacaq evə. Bəli, vağzalıb səslənir. Maşının üstünə bax. Gəl bax. Maşının üstünə atacağız. Töküm. Gəlin, gəlsin, gəlin, maşını bir adağına. Başı əzilər, gəlini. Maşının üstünə əzilməz. Sakalım. Sındırın, sındırın. Sındırın. Bir, əla. İkinci mərhələ. Sınmadı. Ehtiyatla ortada. Düyü də əla. Əla. 3. Çok kaldırma. Tabanla vurun, yavaş. Özün sındır qardaş. Birini də sən sındır. Əla, keçin. Bəh, yandı töküldü, yavaş, ehtiyatla. Çörəyi Bu qonaqlarsın qoy mən buna. Onu qonaqlasın. Qonaqlarsın. Yiyəsə qədər qavanın da Dünən nənələrlə söhbət eləmişəm, 96 yaşlı nənələrimizdir. Oturun. Oturun, xeyir dua verin. Allah xeyri Otur. ömrü qızınız. Bəli. Amin. Qəşəng oğlansa. Qəşəng qız gətiribsən oğlana, qəşəng oğlan. Necə dövəcək? Həyəcanlısan yoxsa? Sən həyəcan yoxdur artıq. Yox. Sağ olun ay nənə, sağ olun. Ulu Tanrım adına açılıp ellerimiz severek gönlümüzü sana verdik sana biz sana hiç şükreyleyip açılan ellerimiz bize rahmet erisin acın iskillerimiz amin amin ilahi
amin. Sənə hey şükr eyləyir. Açılan əllərimiz bizə rəhmət ərisin. Acı risklərimiz amin, amin. İlahi amin, amin, amin. İlahi amin. Arzu edirəm ki, çox sağ olun, təşəkkür edirəm. Arzu edirəm ki, vətənimiz dardadır. İgidlərimizə, hərbçilərimizə can sağlığı arzu edirəm. Şəhidlərimizə rəhmət diləyirəm və Allahdan arzu edirik ki, torpaqlarımız geri qayıtsın. İnşallah bu iki cavanın İnşallah bir oğul övladı dünyaya gəlsin. Adını da qoydum Laçın. Mən qoydum artıq adını Laçın. İlk övladının adını mən qoydum. Adı ilə böyüsün. Hə. Laçının da əlindən tutaq gedək Laçına. İnşallah. Şuşaya. Al göyər yaşıl bürünər nənəm, nənəm, nənəm. Yel vurar sinən görünər nənəm, nənəm, nənəm. Al göyər yaşıl bürünər mənim samaya nənəm. Yel vurar sinən görünər ay mənim zöhrə nənəm. Nənəm oy, nənəm oy, nənəm oy, nənəm, nənəm, nənəm. Ay mənim zöhrə nənəm. El çalın, el çalın, el çalın bey oynasın, yetişsin murada, arzu kamı kalmasın. El çalın, el çalın, beyle gelin oynasın, yetişsin murada, arzu kamı kalmasın. Azizim aydın olsun, ay doğsun aydın olsun, bugün güzel bir gündü, gözümüz aydın olsun. Nicat Bey'in toyudu, gözümüz aydın olsun. El çalın, el çalın, el çalın bey oynasın, yetişsin murada, arzu kamı kalmasın. El çalın, el çalın, Rukiye hanım oynasın, yetişsin murada. Rufane hanım oynasın, yetişsin murada, arzu kamı kalmasın. Allah xoşbəxt eləsin. Könlümün sirdaşı sal bülbülüm, könlümün sirdaşı sal bülbülüm. Necə unudum səni bülbülüm, necə unudum səni bülbülüm. Gözlərimin yaşı sal bülbülüm, gözlərimin yaşı sal bülbülüm. Necə unudum səni bülbülüm, necə unudum səni bülbülüm. Bülbülüm, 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 bülbülüm. Bülbülüm, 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 bülbülüm. Çemen yaşıl göy temiz bülbülüm, çemen yaşıl göy temiz bülbülüm. Necə unudum sizi bülbülüm, necə unudum seni bülbülüm. Harda kaldı ehdimiz bülbülüm, necə unudum seni bülbülüm, necə unudum seni bülbülüm. Bülbülüm, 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 bülbülüm. Hansı evdir bu? Qaynadasın şəhərdə buna ev olsun. Şəhərdə? Hə, çox mübarəkdir, çox mübarək. Salamat yaşayın. Təbrik eləyin oğlunuzu, qızınızı. Allah xoşbəxt eləsin, yarı yandan olsun. Bir-birini eşitsin, mehriban olsun. Mehriban olsun, evlatları olsun, şirin paylar. Təşəkkür. Yeganə oğlunuzdur da, yoxsa oğlunuz var? Biri də var. Hə, biri də. Nişanlıdır. Hə, Allah xoşbəxt eləsin. Həmişə toylarda. Qaynata özü gəlmədi, evin asarını göndərdi. Hə, bu nədir? Bu nə? Özü qonaq gəlsin, ver ona görə. Hə? Kirbələri. Kirbələri verir. Sonra nə hədiyyə verən var? Bitdi hədiyyələr. O zaman toyumuz başladı. Xoşbəxt olun. Oğul vətən amanatı, düş
Düşmənə dağ vuran oğul vətən əmanatı. Qədrini bil özün kimi, öz ocağın közün kimi. Qoru bir cüt gözün kimi oğul vətən əmanatı. Vuruş, bircə əlacın var. Qeyrət adlı zər tacın var, evdə anan var, bacın var oğul vətən əmanatı. Bu torpaq sana güvənir. Aran, dağ sana güvənir, Qarabağ sana güvənir oğul vətən əmanatı. Vətən şandır, həm şöhrətdir, vətən bardır, bərəkətdir. Babalardan əmanətdir, oğul vətən əmanəti. Ay yurdumun mərd əskəri, qələbə çal qayıt geri, eşit ki Leyli bəyləri, oğul vətən əmanəti, oğul vətən əmanəti. Qarabağ gəlsəz gəlir. Tamaşaçılar, bugünlük də bu qədər. Toyumuz davam edir və sizə fragmentlər təqdim edəcəyik. Hələlik, amma hələlik həməlik. Gələn həftə yenidən görüşərik. Sağ olun uşaqlar. Arzular çok ömür aramaz. Ben olmayan